Din koymur oğurluğa gitmeye. Dünya kanunu belədir ama İslam kanunu budur. Ona göre mesela Körpəlikdən deyir, bak, dünyaya gelmemiş belə ölün, dünyaya gelenden sonra belə ölün. Mesela Körpəlik vaxtında bu cür ölün, baxça vaxtında belə ölün, məktəbə gedən də belə ölün, 15 yaşındaki belə olsun, belə nəticə olsun. Elə deyir. Onun hamısının əvvəldən dünyaya gelmemişdən proqramını koyur, proqramını göstərir. Ana bətinində olanda, hətta ondan da qabaq. İnsan deyir, sağlam olsun, bu da sağlam olsun, yerində olsun, ondan sonra əqidəsi olsun. Mömin ancaq möminiyə, möminənin möminə ləyaqəti var. İslamın o təmiz ailəsinin bir növrəsini Allah ondan qoyur. Bir adam evlənməyib, deyir, sənə layiq möminsənsə möminlədir. O məsələni oradan başlayır. Ondan da sonra gəlir, deyir ki, cəmiyyətə 15 yaşına çatan da mən sağlam uşaq olsun ki, millətin namusu, abri, həyası, hamısı bunun əlindən amanda olsun. Bir nəfər, məsələn, çıxanda küçədə arxani olsun ki, bu küçədə var. Məsələn, qədim kişilər danışırdı, deyirdi, məsələn, müharibə oldu kişilərin, hamısı getdi müharibəyə, məsələn, filan kətdə bir dənə kişi var idi, elə hamı arxani idi ki, o burada var. Dəyə, namusumuz nədir? Təhlükədə deyir. Kəndimizdə əmin-amansılıqdır. Bir nəfər idi, ha, bir nəfər. İndi gör, onunla, məsələn, 2 nəfər, 3 nəfər, 5 nəfər, 10 nəfər olsa, cəmiyyətdə nə qədər sağlamlıq olar. Bu da elə belə öz-özünə göbələk deyir bu yerdən çıxa. Hətta göbələk də öz-özünə yerdən çıxmır da, bilirsiniz, onun da yağış yağmalıdır, çıxmalıdır, elə deyir. O da öz-özünə deyir. Ya, məsələn, nəsə? Bunu yetişdirmək lazımdır. Bunu becərtmək lazımdır. İnsanlar, atalar, analar, cavanlar, xanımlar, kişilər bu barədə narahat olmalılar. Ki, biz cəmiyyətə belə bir məhsul verək, belə bir şeyi təhvil verək. İndi hamının başı qarışı belə bitkə çörək qazanım, ərək edim, evlənim, nə bilim. Uşağım olsun, baba oğlum, nənə oğlum, nəticə toy görür. Məlkə ki, nəvəsinin toyunu eləyir, əlin qaldırır, toy eləyir. O birisi indi hələ bununla işim yoxdur, bunun toyuna gələm. Elə bir məsələn, biri mənim nəvəmin toyuna gəlib, mənə toy eləyir. Allah sənə bununla nəvəsinin toyun qismət eləsin. Allah öz başına gətirsin. Onun nəvəsinin toyuna qalanda adamın nə dişi olmayacaq yeməyə. Keçəcəksən o restoranın qabağından ağzının suyu töküləcək yerə. Niyə? Yediklərin düşəcək yadı, amma indi yiyə bilmirsən. Taytuş yoxdur söhbət eləməyə. Həm söhbət tapa. İndi adam 50-ni 12-səndən sonra həm söhbət tapa bilmir. Onda qalmışdı 150 ola. Elə deyir. Və insan da bir məqamda ola ki, hə, elə təklik, çoxluq buna fərq eləməz. Bu çəkil elə ibadəti ilə, itaəti ilə məşğul ola. Əcəb, məsələn, ondan ötürü ki, insan narahatdır, o cürə ki, insan dua eləyir, onu heç olması bir şey də deyir axı. Alması bir şey də deyir. Heç elə səhədi deyir, mən fikirləşirdim qocalanda, nə edəcəm, bu şeylərin hamısından məhrum olacağım, deyir, ürəyim partlayacaq onda. Gəldim qocalanda, gördüm, yox, heç əslən o şeylərin heç belə də özümü məhrum olmuş hesab eləmədim. Niyə? Gördüm, heç onlar mən üçün əhəmiyyətsiz. Bir vaxt gəlir, həyat insan üçün əhəmiyyətsiz olur. İntihar eləyir, niyə həyat əhəmiyyətsiz olur, onun üçün. Hər hansı bir səbəb ki, onu intihara vadar eləyir, o səbəb bunun nəzərində o həyatdan nədir? Həyata qalib olur, qələb eləyir, həyatı məqlub eləyir. İnsan kimi bir varlıq gəli onu yaşamaqdan ötürü yaradıb. O qəbrin içinə girmək, ölmək deməkdir. Onun da o yana yaşayışı var ki, biz görmürük. Bundan da yaxşı, bundan da yaraşıqlı. Problemi bundan da pis, amma yaxşılığı bundan da yaxşı. Suyu, işığı, qazı, balı, ondan sonra südü, nə bilim, meyvəsi filanı hamısı da havayı. Elə deyir, Quran deyir də, cənnatun təcrimin təhtə alan har, özə xalidinə fiyə, heç kimdə mani olmayacaq. Ağacıva nə qurt düşəcək, meyvə, nə oğru aparacaq filan besməkən, hamısı. Belə xlorlu suyat da olmayacaq, hamısı təmiz, əsələn müsəffa Quran deyir, saf, pak bal. Bu dünyadakı o təmiz balvara demir dünyadakı bal kimidir. Əsələn müsəffa, yəni o behiştin özünün balı filtrdən keçmiş xüsusi müsəffa təsfiyə olunmuş da xüsusi bir baldır. Onu Allah verirsən orada deyir yaşacının. Ha? Hamısı da yaxşılığın oradadır. Amma bunu qurmaq lazımdır. Qurmaqdan ötürü çalışmaq lazımdır. O barədə narahat olmaq lazımdır. Hamının problemi var. Elə indi hamı gündə məsələn bir şeyi biz bəhanə eləyək, bir şeyi üstünə düşək, onsuz da bu həll olmur. Onsuz da həll olmur. Biri gedirdi, dedim, hara gedirsən, dedi, filan kəsin yanına, nəyə, dedi, borca, nə qədər istəyirsən, dedi, 100 min. Dedim, niyə belə? Dedi, onsuz da verməyəcək, dedi, qoy elə 100 min istəyim. 10 minə ehtiyacım var, 5 minə bir verməyəcək. Da verməyəcək, niyə gedirsən ora? Nüş istəyirsən?
Bizim bəzən arzularımız budur idi. Bilirik olası deyir. Olası deyir. 150 il kim yaşayasıdır? Bunun nəvəsinin toyunu görüb elə peşmançılığı çəkir. Onda qalmışdı onun nəvəsinin toyunu görə. Zəmi heç bu duanı eləmə, ağzı dağıtma, heç bunu da ona sərf eləmə. Başqa bir məsələdən ötürü çalışaq. Başqa bir məsələnin bir növrəsini qoyaq. Başqa bir işdən ötürü çalışaq. Və o da heç vaxt gec deyir. İndi ben, nə qədər biz itirmişik, mənası bu deyir ki, biz əlimizdə olan da ataq bazarda çıxaq gələr. İnsanlar ondan ötürü düşünməlidirlər, ondan ötürü fikirləşməlidirlər. Valla, məsələn, həyatda insan alternativ vəziyyətdə çox şeylər tapa bilər. İnsan mümkündür, məsələn, bir günləri, bir adam nə güllə səsi eşidir, nə məsələn, fəqir səsi eşidir, nə yetim səsi eşidir, nə maşın səsi eşidir, elə bir yerdə də, amma gedin baxsan görəsən, onu dindirsən görəsən, hamdan çox onun dərdi var. Məsələn, onun da dərdi var, bunun da dərdi var. Burada dərdsizlik nə ola bilər? Onu sən özün yaratmalısın. Onu sən özün yaratmalısın. Hədisdən oxu, ayədən oxu, belə, mənim belə sözlərimə qulaq as, bu başqam olmanızı, ancaq onu özün yaratmalısın. Ey xoş ol, məsli ki, bilməz qəmi aləm nəymiş, nə çəkər aləm üçün qəm nə bilər qəm nəymiş, bir pəri silsiləyə eşqinə düşdüm nacah, indi bildim səbəbi xilqət adəm nəymiş. Allah rəhmət eləsin Füzulini, deyir, ha, o adama, xoş o adama ki, bilmir qəm nədir. Nə çəkər aləm üçün qəm, nə bilər qəm nəymiş. Heç nə fikirləşir, nə də onu, o qəmi özünə yoluyor. Həcə biz əyinmənin qəmin, dərdin, sərin görürsə, o bizim qəmimizi, dərdimizi çəkir. Əli əleyhissalam ağlayırdısə, bizə görə ağlayırdı, valla. Allah haqqı. Yoxsa onun nə dərdi vardı, nə qəmi vardı. Bir adamın Allahla dostluğu ola. Mələklər onun xidmətində olur, onun nə dərdi vardı. Həzrət Süleymanı küləyə deyirdi, əsirdi. Külə minirdi gəmiyə, küləyə deyirdi, gəl götür ata, apar da, bunu da tarixdə subutdur da bu. Elə deyir. Allah Teala Quranda deyir ki, hanı məsələn filan quş, deyirdilər, yoxdur. Bir də gördün, gəldi, şanappik gəldi. Həzrət Peyğəmbər deyir, şanappiklə, şanappik bilirsiniz da nədir? Hudhud deyir Quranda ona. Biz Azərbaycanda şanappik deyirlər də. Deyir ki, ondan yaxşı rəftar edin. Ya Resulallah, niyə? Deyir ki, Allahın Peyğəmbərinə, bir dənə Peyğəmbərinə şad xəbər gətirib. Düz də deyir, adam var 78 ildə yaşayır, hələ bir dənə dilindən şirin söz çıxmayıb. O yazıq bu boyda cəsədiylə görsə getdi o Həzrəti Süleymana şad xəbəri yox ha belə. Yəni bir mühüm xəbər gətirdi. Mühüm xəbər. Özdə nə xəbərdir? Orada bir dəstə var Allahdan başqasına ibadət eləyirlər. Biz görsək deyər yaşı özü bilər də öz qoy kimə ibadət eləyir eləsin. Əsas gedək baxa deyək ki məsələn filan yerdə filan mal baha satılır. O şad xəbər odur. Biz odur. Amma görürsən, yəni o bir dənə o Allah barəsində, Allahın düşməni barəsində, Allahın dostuna bir dənə xəbər gətirmiş, görürsünüz, əşrəfi kulli kainat olan Həzrəti Rəsulullah, Seyyidül Mursəlin bu boyda proqramın içərisində onun da adını çəkib gətirib. Heç kimin də görürsən, haqqın verməyib. Allah hələ, məsələn, bu birisi misalla bax, məsələn, Həzrəti Quran-ı Kərimdə Allah Taala, bilirsiniz kimin adını çəkib? Bir dəstə adamın barəsində, bir dəstə müminin barəsində. Allah neçə dənə ayə gətirib Əshab-ı Kəfin barəsində. Əshab-ı Kəf, surənin adı Kəf surəsi. Orada məsələn bizim bir dənə ayəmiz hətta bəzən bir 5 dənə fiqhi əhkama dəlalət edir. Allah orada onların 5-10 dənə ayə gətirib barəsində. Orada da o Allah o yaratdığı heyvanın da haqqını batil eləməyib. Və kəlbuhun basitun ziraih bil vəsirdir. İt də bu sağanın ağzında əllərinin üstünə başını qoyub yatmışdı. Niyə? Çünki o itdən də bir dənə yaxşı iş baş vermişdi. Nə eləmişdi? O yaxşıların dalıcan getmişdi. Nuhun oğlu pislərin dalıcan getdi, gör nə oldu. Əsabi Kəfin iti yaxşıların dalıcan getdi, nə oldu? Allah Nuhun oğlunun barəsində Nuha barmaq silkələyir, deyir, onun adını çəkmə günə. O sənin əhlindən deyir. Amma bu itin adını çəkir orada, onun barəsində, özdə neçə dənə ayədə deyir də, bir üç dəfə, neçə nəfər deyərlər, onlar üç nəfərdir, dördüncü itdir, dörd nəfərdir, beşinci itdir, beş nəfərdir, altıncı itdir, sonra qadı Allah bilir olarsa, və bu yandan da gəlib həmin o nədir? Həmin ayənin içərisində də bu və kəlbuhun basitun ziraihi bilvəsiddir. Niyə? Başqa səbəb yoxdur ki, bu it yaxşıların dalıcan getmişdir.